Dəlik olsaydı. Bu da geldi de, faktor gücü ile tapdım. Şənin. Məndə elə gözləyənlər var idi bunları ki. Uçuyor kızlar, güclerle bunu benden ne kadar isteyebilirler? Şimdi vermeyeceksen bize. Yok, severim. Yok. Neyse hanımlar, bunlar bizim değil. Nazının da, Nazı kuzu. Bu Nazı da Nazı değil ha, kuzudur, kuzu. Nazı kuzunun ne oldu bunlar hanımlar? Vallahi özü götürür ha, vermirsen bize. Yok. Bir de vermirsen. Doğrudan. Kızılını birini verebilirim ama gümüşü verebilmem. O şimdi 8 paltarın getisi getdi. Güzel sevilen... Həqiqətən paltarımızdır. Bitmişdi, yenidən gəldi. Yerində yox idi. 3 dəfə Türkiyəyə zəng eləmişəm. Hər həftə, 3 həftə vallahi bax Allah and olsun. Bu gecəyə and olsun. Hər həftə Türkiyəyə zəng eləmişəm. Day Nişantaşı, Osman bəy, Laləli, bax dayı belə yer qoymadıq. Zəng elədik. 265 manatdır. Hazırlamısınız? Yox. Tikmisiniz? Yox. 300-ə də bunu başqa yerdə görərsiz. Neçə yerdir? 200 manat. 200 manatdır xanımlar. Bax belə paltardır. 200 manata. Dəhşət satış gördü. Dəhşət bəyənildi. 100 qadın əlində bunun şəkli ilə gəlirdi. Yox idi. Təzə tapdım, gücünə tapdım. Bax belə. Hı-hı. Bax belə gözəllik üçün. Nə etmək lazımdır? Yusuf yazır, mənim oğlum da əlidir. Səni sevə-sevə izləyirəm. Çox sağ olun. Çox sağ olun. Mənim analarım üçün açıram, valla izləsin. Mənə lazımdır artıq adam, çünki mənim elə öz bu gözəl analarım, mənim bu gözəl bacılarım. Podium ailəsi də bizi tanıyanlar, bizdən giyinənlər sizin üçün açıram. Plus da ailəmizin üzvləri gündən günə artır. Maşallah gördünüz də qoymuşdum story ailəmizi. 5-5-5. 3 dənə 5 almışım. 550, 5000 izləyici olmuşum. Bax, Novgorod paltarları. Gör nə qədər ürəyim dolu idi ya, təbriklərə cavab dedim, yenilərimi dedim, bəzi negativ kommentlərin də cavabını dedim. Bax, bu gözlərimiz dolu. Nazilə xanım yazıq, çox gözəl insanlarsınız, çox sağ olun. Yeni kolleksiya, bax. Yeni il, yeni il, bax, Novgorodlu kolleksiya, Türklər, bax, yılbaşı kolleksiyonu deyir, dəhşət paltardır ya, ilaş. Baxır, çox qəşək. İlahi xanım, buradasınız. Baxın, görün, nə paltar, bronzu bir gözəl. Sumuqlu xanımlar üçün. Bu da bax qəşəng, bax bu nazlıdır, bu da Mila rəng olaraq. Ah. Bronz şabalı. Rəng. Ah, şabalı. İndi adam var, ah, xoş bir adam var, şabalı. Bax belə. Necədir, özə bu bədəniz izlədən qəşəng paltardır ya. Paltarın uzunluğu. Özəl paltardır. İçinə baxın. Boyu, bütün bapulcuqlardır. Novqorddur da. Giyin deyən Yolkanın yanında. Özə deyim ki, Dubayda bütün bu il ev dekorları qızlar belə idi ya, bütün bax belə. Bəli. Bu cür idi, bütün ev dekorları yeni il üçün çox qəşəng. Nazilə xanım yazır, Allah rozunuzu versin, çox məmnunam geyimlərimizdən, çox sağ olun. Çox sağ olun, xoş söz yazan bütün xanımlar təşəkkür edirəm, xoş sözləriniz üçün. Bax belə, nə xoş ki, sizlər bizim komentlərlə... Həqiqətən çox xoş edir sizə, çox xoşdur. Nə xoş ki, sizlər varsınız. Hamınız xoş komentlər üçün çox sağ olun. Stimul verirsiniz mənə. Baxın, düyməyə baxın qızlar. Görün, belə bir düymə hələ heç bizdə paltarlar üstünə gəlməmişdi. Çox qəşəng. Qoxlar, bir dənə sən şıqlığına bax. Qaraşal var, hanı atlas çıxmış. Bəli, bu kompa çox qəşəng. Bəli, yol kanyan da süper qala. Axşamınız xeyir olsun. Ay, Murad. Bu tək imiş, hə, ata? Bəli. Bu şalvar nə, xanımlar, bu qoxda. Artıq tək deyil məlim. Bu bayaq çıxmışdı. Salam axşamınız, xeyirlərinə, xanım. Bu nəyin ola bilər? Bunu elə bunun üçün seçmişəm, xanımlar. Ayrı-ayrı da atlas bu. Atlas var, əknik. Arqanıza yaxma parça atlasla da qoxdadır, xanımlar. Çox sağ olun, Aynurə xanım, təşəkkür edirəm. Görün, nə mal. Şu yorulmuşam, apara bilmirəm canlını. Saatı bilmək istəyirəm, izləyicimizi bilmək istəyirəm. Saat 10-a 15 dəqiqə qalır, 300 nəfər izləyicimiz var. Səndə bəs qızlar. 350 nəfər də məndə. Qiyməti bəlli deyil, əzizlərim. Belə yəvə qızlar yorğunam, hamınız bilirsiniz ki... İndirimlərimiz hələ də mağazamızdadır, davam edir. Bunu öşbələrdim, başıva dönüm. Bunların öşbələ özündən kombinədir. Bunu ayrı bir şey qalır. Qızlar, bu kofta təkdi. Götürmüşəm belə modlu veçerka kofta, super kofta. Bu çox qəşəng koftadır. Yoxdur bu mallar Bakıda, bir dənə bizdədir. Həqiqətən, heç yanda belə mallar yoxdur, bir dənə bizdədir. Bunu istəyirsiniz, bayaqları sizə belə göstərdim, ay qızlara, baxın. Belə də ala bilərsiniz, mən buna da verərəm bunu. Axı, sadəcəm var, bəli.
Hı-hı, çok güzel. Var belə də qəşəngdir. Yoxsa qısadır kofta şalvar çox. Qəşəngdir əlim əlim belə. Yuxu ilə yaxşı olar. Bax belə. Nədir? Düzdüyün canlı donur. Donur? Hı-hı. Donmur, donmur deyilmə. Normaldır. Hı-hı. Şeyə qoymuşsan hə, özünüzü. Donmaq döyürü. Gözün, yox, çıxdı, çıxdı. Şu. Hı-hı. Yox, gözdə. Pensiyanın qiyməti bu pensiyaya girsə çox olacaq. Mən nədir gənə snapçada qoydum, yox, donurdu. İstəyir. Təkrarında. Gülür. Hə, xanımlar, nə edib gənə? Mən makiyaj edib hə, orada. Ev yox, evə. Sonra resmə də baxır, deyir, ata, nə qəşəng idi. Toplam giyməti sabah belli olacaq. Bunu hə, kızlar burada qalmışdır. Deməli, bu yupka üstü fikrimi dağıtdı nəyə. Sən niyə, basırsan da, basma da, əlin deyir də. Donur, donur. Donur, xanımlar yazır donur. Yo, yo, ekran donmuşdu. Xanımlar, donur, donmur, donma yox da. Yazırlar, yox, donmur. Hə? Yo, donmur. Hətta dondu, donur, niyə deyirsən? Ekran əlməlim qaldı, belə dondu qaldı. Elə bildim ki, donub, dedim, oradan dəqiqəyə baxım. Əzizlər, bu yupka üstüdür, bir mən şalvara gedir. Tək atlas şalvarımız var, bəli. Şalvarın əksada axı, yupkaya gedir bu. Tək qəşəng belə düşəyədi, yupkaya üçün gətmişdir. Davam edirik, belə bir tək pencəklə, kimin qəşəng yupkası var, kimin qəşəng paltarı var, atlas, qarabağda. Bax, yeni üçün seçmişik, bax, belə qəşəng. Michael Jackson pencək. Ağdamı göstərir. Bu qəşəng pencəkdir. Michael Jackson pencəyi də dəhşət göndərdi. Bax, bu bir dənə şalvar görün nə qədər işə yaradı bu tək. Bazda şalvar, bəli. Oo, buna baxın, xanımlar. Michael Jackson, no be god. Necədir? Çox qəşəngdir. Bax, xanımlar. Bax. Gülşən xanımdan Murada çoxlu salamlar. Muradın bugün nədir sıpsı yatıb bilməm nə üçün. Və görmə qoxdan. Google xanım, bir dəqiqə qalxım yuxarı oxuyuram. Bir hader görün neçə dənə kombinə uyuyor ya qızlar. Bax belə. Hazırla deyil materialını baxmaq istəyirsiniz. Koftaya baxın. Yəqin ki endirim edərsiniz mağazaya yaxınlaşarsınız. Google xanım. Bir dənə siz koftanın gözəlliyinə baxın. E belə mallar, e bread marka mallar. Bax belə lüks malları, bax belə. Bilirsiniz də, lüks, bahalı mallar. Türkiyədə 50 cür firma var. Bizdə üzə gətirmirikdi. Sözüm o deyir, həmişə olub bizdə film kamallarını da gətirmişik. Amma biz film kamallarını sata bilmirik. O selendi, yəni məndə onu giymir də müştəri, məndə müştəri bunu giyinir. Bax, belə lüks mallar, bahalı mallar. Xanım yazır ki, qaynanamla baxırdım, telefonu özümə verdi ki, bu nə paltarlardı, şişdim axı. Həqiqətən çox gözəl paltarlar çıxdı qarabqamızdan. Bu da yuqqadı tək. Qısa yuqqadı. Ki, tək təkdir. Baxaq görə bunun uzunluğu nədir? Yox, hələ uzunluq mənim boyu. Midi boydur. 1.75-ə çox qəşəm. Buna bax. Özə bunlar o dalyan deyirsiniz, ondan dördə nikatisa bəyaq demişəm. Qiymətlər bəlli deyil, xanımlar. Ayda xanım yazır, nə gözəldir. Ayda xanım, dəhşət mallardır da. Dəst giyinəndə şit olar, bu belə. Onu sadə geyinsələr daha yaxşı. Mən sizə, bax bunu. Qəşəng sənə buluska ilə, deyim nə ilə, gözlüyüm qızlar. Nə ilə oldu, hə, əli açdı bir dənə, bura baxın. Bunu bu ilə da giyinməyin, nə? Yolka kimi. Bunu edir bilərsiniz. Əli məllim sizin üçün dəstəkləyəcək. Ayılım, eləyim siz də baxın. Pencəyi materialını göstərim. Murad, mənə ver də burdan atam, bilirsən nəyi? Bunlar hamısını gördüyü, ya görmədmişik, bunları görmədmişik. Mən bunu kombin edəcəyim sizin üçün. Murad, gəl atam. Burada bantik kofta, kürək zamok. Aha, bəli, bəli. Bildin də hansı kofta? Bəli, bəli. Şokolad rəngi də çıxmışdı. Qarası da. Bunlar nədir, acızlar? Baxaq, görək. Off-white diyorsunuz, əldar. Bunları gördüyü də hamısını. Bəli. Off-white. Axşamınız xeyr olsun, Alperi. Çox sağ olun. Burdadır. Bu karofka. Bu idi aslında. Ən axıncısı bu idi. Hə, xanımlar, bir dənə bir karofka açın uşaq. Görsədiniz sizə baxın. Qarasını mı? Hə. Bir dənə onu verir şokolatam.
Deməli bu kofta bizdə var. Tərtərli nə yazmışsınız cavab verməmişəm. Zəhmət olmasa yenidə yazarsınız. Sadəcə yeni malları göstərəyim. Amma siz mənə yazın sabah mən sizin üçün ağ olan bütün donlarınızın şəklini atara baxaq. Ünvanımızı qeyd edəyim ona qədər. Ünvanımız 28 may, Qubur prospekti 58. Bülür şalvar dəstimiz var, bəli. Əlaqə nömrəmiz də var. Gəlin görək nələr çıxıb da indi. Sportsu gündəyi donlara hal-hazırda göstərə bilmirəm, yazın sizə sabah. Deməli, bu koftanı neçin istədim, deyəcəm, yəni çaşdım qaldım. Hanımlar, bu kofta zakazlarımdır, gəldi. Bahalı bagatı bir veçerini kofta istəyirsinizsə, bronz gold. Leopard bir damcı içi göstərir, istəsəz mayka giyinin. Adam var giyinir, amma giyinmək məsləhətdir. Yubqaya da gedir, şalvara da dəhşət gözəl koftadır. Bax, bu gəlir. Ondan sonra bayaq ki o yufka ki söhbətimiz var idi ya sizin. Bəli. Bax belə mən verərəm giyəsiz. Bütün bir sır yox. Əlmənin arxasında olun deyirsiniz. Göstərəm. Bax belə giyinin də dahi. Belə məncə giyinir. Karapka canlısı olduğu üçün göstərə bilməm. Belə çox şit olar əlmənim. Belə olmaz. Tigrovu pencəy deyil. Bax belə. Podium Zagulba yazır ki, Fimkanı sən uşaq olanda gətirirdin, Fimkanı zanzi şalvarını verdiyin qızlar indi səndən qumanizi verdan alır. Sağ ol. Fimkanı mən açan gətirmişəm, zanzinin şalvarlarını. Podium Zagulba'da 20 il qabaq. Silahinin mallarını Murad boyda olanda gətirir. Biz indi lüksa keçmişik, lüksa ay əzizlər, lüks. Bax, baxın. Necədir? Bu şalvar üstü geçen köyüne hicablı xanımlar da giyinə bilər. Başqa cürü bizdə keçən səfərlə karofkamızda çıxmışdı. Yolə buydu da. Buydu. Buydu, qutardı, yenə gəldi. Hı. Uzun ve Çernikovda bahalı, bax belə gözəllik, ay da. Va. Çox qəşəng dəstə. Qalanlar, görün də nələri görür. Rəngi falan görünür. Bəli, hər biri. Gözəl mallar. Qaraz dərli donun qiymətini çox. Hə, yazırlaram sizə əli şişibən. Görürsən, hə, girəndən qızlar mədə ki, ay əl mənim yumru gəlmişsiniz, şişirsiniz. Hə, daha girəndən yox, onsuz storza çəkmişsiniz Instagramda, oradan bilir. Hamı mənə gülür, ki, üzün şişib. Keçən dəfədən də əlməlim, laf siz xəstə olandan da yazırlar ki, əlməlim, kökəlim. 42-dən 50-yə qədər. Sənə də yazıblar ki, kökəlmisən. Sən yaxşı baxmışıq burada. Sən neçə giyinirsən? Sənin üçün aldıqlarım görüm olacaq sənə. Baxın, S-sən. S-M giyinir. Əli mənim sənə üçün hədiyə gətirib. Hə? Əli mənim sənə üçün hədiyə gətirib. Abbas yazır, çox qəşəngdir. Gözəllər, baxın, görün. Diqqətiniz məndə olsun. Bu qızlar yenə bax. Tutur məni söhbətə. Qara koftalarımız var. Malacorcların içində mən doğmuşam malacor. Mənim də ruhum cavan olub. Yaşım yaşlı olsa da, yaşım başım yaşlı olsa da ruhum cavan olub. Bunlarla, gənclərlə işləmək gözəl bir şey. Valla adam elə bir özü də cavandı. Seri rəngi çıxmışdı, qara rəngi də çıxdı xanımlar. Ən birinci karpqamızdan. Benim Milan ya bu. Benim menajerim ya. Lazım günləri. Pərmin xanım yazır ki, qızlar qısqandı Murad. Bunu gəl dəst versən mənə sənə. Dəst olayın da. Ək, köpək uşaq. Dəstə bu, ilərdim valla deyir də. Yaxşı xanımlar, olsun dəst. Bax, belə bir dəstdir, handa bir dəst. Bu günlük olsun dəst. Hə? Dəst giyinmək olar. İnşallah sumqayıqda da filial açarıq. Gözəl paltarlar. Kula kimi ya. Kula kimi də. Yox, o doğumdur sadəcə yerə deyilir. Yaxşı, Murad, gəl görək. Nə olub gələk, nədir gələk, kim nədən gələk aramış? Mən odanı görmək istəyir sanırım. Qırmızını. Görmək istəyir canım. Gəl sabah bir girək ora. Girək bir yerdə səndən. Bax, eşək tökək oranı. Bayaq göstərməsin, prosa baxa bilməyirsiniz, deyə görmək istəyir. Belə valla, belə yaxşıdır. Pərmin xam yazır ki, yeni il çəkilişləri yakacaq ortalığı. Ay, sağ ol, nə yazıb, nə bilir. Yakacaq, hep bütün Novqod olmuşam, xanımlar. İndidən Novqodu gətirmişik sizin üçün. Bu gözəlliklərlə dükkanımızı bir aylı-maylı bəziyyətlə görün, ne cür edəyir. Necədir qızlar? Çox qəşəngdir. Qəşəng bir kofta verin də. Yeni illə tam hazırıq. Bax belə, yeni il, toy, nişan, tək bəyəm Novqoddur, mindən yer, restoran, indi qışda moddur da belə, ucuna gedin. Vəliyə və Zülyə yazır, süperdir. Bir dənə yaxşı gəlin, belə bir baxımlı cavan gəlin, dəvət alıb bir rəjdiyini giyindi, getdi. Bundan yenə gəldi, daha mən bezdim bu paltardan. Nə qədər bundan gətirərlər? Xanımlar, məndəki operadır ya, 120 manatlıq dörop adil qadı.
kimsə göstərə bilirsə sizə çıxılışdan zaten bəlli olur. 120 manata o mümkündür. Mən orijinalını satıram. Bunun patelkası var. Özünüz bilirsiniz ki, hər şey paltarda sektorunda təbəqə iləndir. Lüks, orta, aşağı, premium, o sumkalar var, özünüz bilirsiniz, orijinalın özü əl çatmayan. Bir də var premiumu, A-klası, M-klası, qiyim budur da, bilirsiniz özünüz. Keyfiyyətə görə növü dəyişir. Necə Darkman var, Darkman da bahadır, eyni modeli Marimar kopyası məsəl üçün daha ucuzdur. Bu da operadır. Necə Verda var, Verda özü bahadır, Verdanı kopyalayan ondan da ucuz edir. Bu məndəki operadır. Orijinalıdır, bahalısıdır, 100 dollaradır, 170 manata. 120 manata olan operadırsa göstərsinlər operadır. Opera 120 manata ola bilir. Tiklişlərindən zaten bilinir xanımlar. Sağ ol da, biz keyfiyyət aşıqıyı. Bunun gülü, bunun lekalı bu o dövr, ha, onu girsən daha... Qiymətimizdən yüksəkdir. Yox, həqiqətəndə də, yəni keyfiyyətli mal lekalından bilinir. Giyəndə dahi burası pırtladı, orası qondardı, əyri qaldı, yox. İki dəfə də qeydiz, tiftiləndə atdız, yox. Handa bir, handa bir. Şey yazır, podiumun yerini o qədər də verən yoxdur. Qurbanova yazır, Əli bəy, Allah sizi qorusun, zövqünüz əladır. Bu da təzəsi də operanın. Bax, mən etiketimi gizlədmirəm, ha, bilirsiniz niyə? Çünki alnım açıq, üzüm ağdır, mən marka satıram. Opera, lüks. Bax, baxın, gördünüz? Mən bunu belə gizlədib modeli göstərmirəm. Türkiyədə də 50 cür mal var. Bizdə lüksudur, lüksu. Ən yaxşısı. Gördünüz, adımıza layiq, podium adı, kvalitet. Gör nə mallar deyə xanımlar, 42-50 cavanlar üçün. Buna baxın, görün nə malı, handa birin handa biri. Bax, görürsünüz. Bax, gözəllik, özəllik, keyfiyyət. Əlim, işıq zəiflədi. İşıq nədir? Gözlüyün. Hə. Yox, işıq zəifləmir, canlı deyir ki, Premo Efirin son vaxtlarıdır. Okey, bağlayaq. Canlı qaraldı, hamı yazdı. Hə, canlı qaraldı. Bəli. Hə, onu da bağlayaq, bir məmniyə qaraldı. Onu da yenidən açaq, əlməllim canlı. Yox, bağlayaq, bir də qalanı sabah açaq. Son sabahlardır. Okey, dəqiqələr neçə dəqiqə göstərir? 1 saat olub artıq. 1 saat 6 dəqiqədir. Okey, bilirəm. Bizim dəqiqələr orada gedir. Neçə bəli, bəli. Dəqiqə 106-dır. O 106 ola bilmirək, qızım. Baxın, əlim, əlim. Hanı? 1 saatı keçib. 1 saatı keçib, ona görə dəqiqə 6 dəqiqədir keçmişim. Hə, premium efir. Bilmirəm, bəli. Da indi sən saxla, sən davam elə, amma izləyicində 300 nəfər var. Göstərin. Xanımlar, hələlik belə baxın. Instagramda olur o, bizdə. İndi görün, qaralım, qaralmır da, davam eləyək. Paltadan varımız da yenə də gəlib. Yox, hə, gözəllər, bax, belə bir dənə qəşən kostyum görünür, görürlər, yazırlar, yazmırlar. Yazırlar, yaxşı görünmür, qaranlıqdır. Hə, okey o zaman. Amma bizdə yaxşı görünür. Bizdə qaranlıq. Bir dənə baxın, mən Murad gəl atan bura ortaya, mən baxın. Xanımı yazıb, əladır. Yox, bizdə görünür. Qaralıb. Bu niyə qaralıb belə oldu ki? Bir saatı keçib, əlməlim. Hə, bir saatı keçəndə. Görünür, qaralıb, hələ bir söz yazır. Bağlayıb, yenidə açmaq lazımdır. Yanında elə edir. Düzəldi? Ay xanımlar, düzəldi. Bu qız basır əli ilə burada, ora basmamalısan da. De, burada, burada. Ay qızım, Milaba, bunu basırsan qaralır, bunu basırsan düzəlir. Hə, xanımlar, baxın, görün necədir. Görürük yazırlar. Görünür də, şu davam eləyək də, altdan tut biraz. Ay, sağ ol. Aha, düzəldi de, çünki onu basırsan da sən bəyəqdə ora basmışdın. Sən bax burada deyə problemin, bax burada. Hə, xanımlar, davam edəyə, ya Allah deyək. Bunu təqdim elədiyi bu mal. Hə, da elə də ki, mən yoruldum, abala. Sonda verim, istəbəti sənə, mən gedim. Ya. Aha, gəl. Şələ model. Baxın, zivir parça üzərindən dəmir detallarla üzərindən kəməli. Bu bəyəqlərin sadə düz modelini açdıq. İndi isə belə balandan olanını sizlərə təqdim edirəm. 42-dən 52-yə qədər ölçüləri ilə çox super bir modeldir. Çox işıq verir axı. Üstünə basıram ki, işıq verməsin çox. Elə o basanda olur da, sən davam elə. Baxın, belə model ön hissədən razrezi iləndir sizlərə təqdim edirəm. Tam elə parçı o çəkilişdə o belə olur, basmaq. Başına əli məlim demiş, rahat giyinə biləcəyimiz bir modeldir sizlərə təqdim etdik. Keçid alıram indi isə növbəti modelə.
Mən də bunları istəyirəm göstərim xanımlara. Bu qaldım narahat ki da necə təqdimat yaxşı deyim. İndi düzəldi ağardı. Amma bax bunlar gəlib zakazlar krem. Bir də qara, ikisi də zakazlarımızdı gəldi təzədən. Bunlar da kilatlılardır. Bax bunlara da baxın, bax belə. Çox rahat, bəstəboy xanımlar üçün də çox əlverişlidir, toya nişan. Yox, bu bəstəboy deyil bu. Yoxsa paltardır, bax boya, bu bəstəboy hara? Buyurun, baxın, burada bəstəboy bu olmaz, atam, yox, bu elə hündürədir. Bəstəboyu da kəstirər də istəsin. Həh, davam gözəllər, bax, bu da gəldi. Paktor zakazlar. Xeyr, Murad, əlim-əlimin başı oğludur. 50-dən 50-yə qədər ölçüləri ilə, baxın, mağazada. Sonrası? Kim istəmişdi bunu, neçə də adam istəmişdi bunu? Onun krem rəngini istəmişdilər bizdən. Kremini, qarasını da istəyən olmuşdur. Məndən tulum gətmişik, kremis. Belə bir tulum. Bu nə qəşəndir? Son parçadan, çox parçadan modeldir. Normaldir, belə pis deyil. Həmişə baxırdım, həm buna. Gətirim, gətirməyəm. Babşə, bizdə çox vaxt tulum var. Bir dənə sizə söz deyim, qızlar. Mən tulum xoşlamıram. Giyinmək narahat, çıxartmaq narahat, hər şey narahat. Qiymətlər sabah inşallah. Giyinirsən, burası pırtdadır, orası pırtdadır. Tulum. Ümumiyyətlə, xoşlamıram da tulum. Narahat bir şeydir. Görürsünüz, yəni hər şeyi reklam edib tərifləməklə deyir. Prosta girib tulum istəyənə yoxdur deməyək. Ona görə gətirmişik ki, tulum istəmirsən, gələ, ala, bu da tulum. Uzunma deldə var, o 2-3 xanım gəldi ki, yox, ancaq tulum istəyirəm. Mən tulum giyəcəm. Dedim, ay xanım, tulum biraz yaxşıdır, axı. Burası olmur adama, burası olur. Burası olmur, burası olur. Tulum biraz kaprizni giyimdi. Giyinmək, soyunmaq narahat, amma yoxdur deməyək deyənə bu boyda mağazada xəcalətli qalmayan müştəri yanında gətirmişik. Kim istəyir, gələr alar. Bax belə. Qiymətlər sabah inşallah xanımlar. Bu paltarı mənim gözəldir, xanımın əynində bəyənmişəm. Onun əynindən götürmüşəm, baxın. Türkiyədə giyinmişdi bizim gözəl bir xanımımız var, Türkiyə əməkdaşımız. Bax, onun əynindən bəyənmişəm, gətirmişəm. Cavanlar üçün çox qəşən paltardır. Elə lap orta yaşda giyib cavan görünər. Həyat paltardır, trikotaj veçerini. Dəndən qara qaşlarını. Vso. Onun üçün olsaydı qəşəndə olurdu. Ay, sağ ol. Bax, burada da Uca Murad demişkən, nur üzlü analarımız, nənələrimiz, ağ bir çəylərimiz. Mən bu zonada belə xanımlarla işləyirəm. Əldənin başı qarışıb burada. O qaçdı maçda bizlə şey bilmədiyə. Sən eşqə deyəndə canını yiyərəm də bunun. Biz deyəndə eləsi gəlir ki, bu yaşa aid xanımdır, bunu göstərsən, deyim, mənə biraz cavan göstər. Onda adam biraz çətinlidir. O yüzdən biridir, amma elə hər yaş özünü özü kimi görünsə çox yaxşı olar. Hər yaş özü olduğu kimi görünsə çox yaxşı olar. Hər həqiqətən də xanım öz olduğu kimi giyinsə, o çox gözəl olur. Biz illərdir, hamımız bilirsiniz ki, poizumuq. Dünənin, bu günün yox. Məktəb poizum, hamıya nümunə örnək poizum. Uzun illərin poizumuyuq. Biz bu işləri bilirik və hər zaman bir işdə əziyyət çəkirik ki, baxırıq xanımına, uyğun qiymini göstəririk, o bizə yox deyib, bizi çətinə salır. Düzdür, sonda yenə 100 şeydən fırlanırıq, axırda yenə gəlib birincidə yekunlaşıb qərarlaşırıq. Amma nə xoş olar ki, hər yaş özü kimi giyinsə, hər xanım xanım xatın giyinsə, bir az bir barmaq boş giyinsə, nə gözəl olar, olmaz mı? Həqiqətən, gəlib sabah məndən bunu öz adam istəsin. Güzəldi. Bunu öz adam istəsin. Bunu giyən bunu istəməsin. Bunu giyən bunu istəməsin. Çoxu deyər ki, əşi, sizin nəyə bizə lazım? Elə deyil. Məsələn, hər işin öz profesionalı olur. Biz öz işimizə profesionalcasına yanaşırıq. Ki, belə ki, dəfələrlə olub. Bu həm xoş məktəb olub bəzi işçilərə, bu bəzi insanlara ola bilər ki, xoş olmayıb ki, yox, necə yanı, mən bilmirəm, düz göstərmirəm. Mən onu demək istəyirəm ki, biz həkimə gedəndə bir yerimiz ağrıyanda həkimə gedib demirik ki, həkim, mən başım ağrıyır, mənə filan dərmanı yaz. Ya həkim, mən buramda problemim var, problemim də budur. Biz gedirik, məsəl üçün, həkimə. O bilir ki, bizə nə yazırsa, biz o müalicəni qəbul edirik. Və yaxud da gedirik bir dizaynerin yanına, evimizi təmir eləmək istəyirik. Biz ona buraxırıq həvalət zövqünə inanıb gedirik o adamın yanına ki, o bizim üçün təmiri, dekorumuzu belə verəcək. Bu, burası. Ya və yaxud gözəl bir salona gedirsiniz, makyajı, saçı ona həval edirsiniz ki, o məni yaradacaq bir obrazda.
burada da xahiş edirik ki bizə buraxın. Həqiqətən bizə buraxın ki biz sizin üçün rahat seçirik, daha gözəl uyğun olur. Hərdən gəlir xanımlar belə deyim də uyğun seçim eləyə bilmirlər. Baxırsan ki bu xanımın bu paltar deyil. Amma bu buna baxıb giymək istəyir, ölçüsü ilə maraqlanır. Ya əlində şəkil gəlir elə bir adam bu paltarla. Ya və yaxud o bayaq gör Chanel Bister paltarımız var idi. Baxırsan ki onun deyil də hər proporsiyanın öz paltarı olur. Uyğun seçimlər üçün də hamımızdan bir xahiş edirəm. Bizə yaxınlaşın. Bizim mağazamızda 15 qızdır da, hə? Bəli. 15 personal işləyir. Bir-birindən gözəl Milla kimi qızlardır. Milladır, Günəldir, Günaydır, elə o birisi Gülyadır, Bahardır, Qənirəmiz var, çox zövqlü qızımız, yuxarıda İradə. Yəni, çoxdur da qızların indi adlarının hamısını tək-tək saymıram. Onlar podium məktəbi keçib artıq. Yəni, rahat bizim ilahi ilə mənim əlimdən su içib keçiblər. Rahat verin özünüzü onlara ki, onlar sizi qəşək giyindirir. Həqiqətən, yəni, əminliklə deyirəm ki, gələrkən Muradın sözündən ilhamlanıb bu qədər danışdım ki, nə xoş olar ki, bunu giyən elə bunda qalsın, bunu giysin. Bunu giyən bunda qalsın, bunu giysin. Bunu giyən analarımız var bizim. Podiumun olmazsa olmazıdır. Bax, bu ana nənə bizim bir imza, bir ayrı bir bölüm, bir liniyam var da. Bilirsiniz ki, Qumanizli Gülməxmərdir, biz dəb salmışıq. 20 il, 30 il podiumda bunları hamınız bilirsiniz. Ona görə də bunu giyən bunda qalsın, onu giyən onda qalsın. Yenə də edirəm. Hər yaşın öz gözəlliyi var. Hamımız da o yaşı yaşayırıq. Bir yaşın bir dövrü olur ki, o elə giyinirik. Ondan sonra bir yaş dövrü olur ki, bir başqa cür giyinirik. Ona görə hər yaşın öz gözəlliyini yaşayın. Hər yaş zaten həqiqətən bir ayrı gözəllikdir. Ona görə gələrkən rahat seçimləri eləyin, bizlə də məsləhətləşin. Çox, yəni, həqiqətən gözəl bir şeydir məsləhətləşmək. Günlük bu qədər deyirəm. Gecəniz xeyrə qalsın, əziz podium xanımları. Nə qədər qutularım mənim qaldı. Burada istəyirəm, buranı qızlarımız qalxa çəkə. Bax, xanımlar, burada bizim nə qədər qutularımız...